Ölkəmizdə vaksinasiya prosesi davam edir. Vəziyyəti müşahidə etmək üçün vaksinasiya məntəqələrinə üz tutduq. İlk olaraq Sputnik V vaksininin tətbiq olunduğu Bakı Sağlamlıq Mərkəzində olduq. Müşahidələrimiz onu göstərdi ki, son vaxtlar peyvənd olunmaq istəyən vətəndaşların sayı artıb. Xəstəxananın icraçı direktoru Asiman Həsənov da elə bunu təsdiqlədi. Bildirdi ki, mayın 18-dən Sputnik V vaksininin vurulmasına başlanılıb və həmin gündən bu vaxta qədər mindən çox vətəndaş peyvənd olunub. Demək olar ki, hər gün sayı artır. Artıq 200-lərdə, 200-ə yaxın hər gündəlik vaksinasiya sayımız vardır. Kifayət qədər də saya rəğmən heç bir də yan etkilər, xüsusi ağırlaşmalar rast gəlinməmişdir və kifayət qədər rahat şəkildə gedilir. Asiman Həsənov həmçinin narahatlıq doğuran bir neçə məsələyə də aydınlıq gətirdi. Onun sözlərinə görə vətəndaşlar elektron qeydiyyat sistemindən yararlanmırlar və peyvənd olunmaq üçün xəstəxanaya birbaşa müraciət edirlər. Vətəndaşlarımıza sadəcə dediyimiz odur ki, elektron randevu sistemindən qeydiyyat üstünlük versinlər, çünki canlı şəkildə olduqda artıq bizim də işimiz çətinləşir, onların da burada uzun müddət gözləmələri belə deyə tələbi yaranır deyən. O nöqtəyə nəzərindən əvvəlcədən planlı şəkildə gəlsələr, bizim də İşimiz asan olar, onların da burada vaxtlarına qənaət olmuş olar. Qeyd edək ki, randevu.its.gov.az saytı fevralın 5-də yaradılıb. Bu sayt peyvənd olunmaq istəyən şəxslərin öncədən istənilən poliklinikadan növbə götürməsi üçün nəzərdə tutulub. Sputnik V ilə yanaşı ölkəmizdə hazırda Sinovac şirkətinin CoronaVac vaksininin də tətbiqi davam edir. Ancaq onu xatırladım ki, Sputnik V-dən fərqli olaraq CoronaVac vaksinini bütün poliklinikalarda vurdurmaq mümkündür. Hazırda da elə poliklinikalardan birindəyik. Daha dəqiq desək, Yasamal rayonunda yerləşən 19 saylı poliklinikada hazır ki, vəziyyəti də burada müşahidə edəcəyik. Eyni halla burada da qarşılaşdıq. Demək olar ki, peyvənd olunmağa gələnlərin çoxu öncədən növbə almadan birbaşa poliklinikalara yaxınlaşanlardır. Elektron qaydada qeydiyyatdan keçib gəldiniz, yoxsa birbaşa? Yox, birbaşa. Siz də birbaşa gəlmişsiniz, yoxsa elektron? Birbaşa. Niyə elektron qaydada qeydiyyatdan keçməmişsiniz? Dedi ki, yol üstüdür həm də. Yəni, belə rahat oldu. Siz elektron qaydada müraciət etmişsiniz, yoxsa birbaşa gəlmişsiniz? Birbaşa bura gəlmiş. Müraciət edən vətəndaş vaksin üçün biz onu birinci dozanı vurduqdan sonra ona məlumat kartı veririk və ikinci dozanın, növbəti dozanın, yəni tarixi həmin məlumat kartında göstərilir. Məsələn, yanvar ayının 18-i vaksinlənən insan, əgər fevral ayının 8-inə düşür, 28-ci günü gəlib vaksinlənməyibsə, üstündən 1 ay, 2 ay keçirdi və ya 40 neçə gün keçiribsə üstündən, artıq onu sistem götürmür. Yəni, olur ki, vətəndaş bizə deyir ki, eybi yox, qoy o birinci getsin hədərə, mən eybi yox, yenidən 2 dənə üçün razıyam. Yəni, belə təkliflər də olur. Yenə deyirəm, onun sistem götürmədiyindən həmin vətəndaşı, çünki artıq müddəti keçirdibdir. Vaksini vurulması üçün sistem onu qəbul etmir artıq. Qəbul etmədiyindən biz heç bir, yəni ki, vətəndaşa heç bir vaksin proseduru icra eləyə bilmirik. Poliklinikanın baş həkiminin müavini Yeganə Cəfərova bildirdi ki, COVID pasportu sənədinin tətbiq olunmasından sonra vaksin olunmaq istəyən vətəndaşların sayı çoxalıb. Bugünə qədər isə 12 mindən çox vətəndaş peyvənd olunub. Ancaq vaksinasiya prosesində yaşanan digər bir problem isə vətəndaşların ikinci doza vaksin üçün vaxtından daha gec müraciət etməsidir. Qeyd edək ki, martın 11-də Baş nazir Əli Əsədov 300 min doza Sputnik V vaksininin Rusiyadan Azərbaycana idxalı ilə bağlı sərəncam imzalayıb və vaksinlər Azərbaycana gətirilib. Mayın 18-dən etibarən isə vaksinin tətbiqinə başlanılıb. Çinin Sinovac şirkətinin CoronaVac vaksini isə yanvarın 18-dən etibarən vurulmağa başlayıb.